Azərbaycanda ötən sutkada koronavirus infeksiyasına 630 yeni yoluxma faktı qeyd alınıb, 521 nəfər müalicə olaraq sağalıb. COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfər vəfat edib. 7184 nəfər aktiv xəstə sayını təşkil edib. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 11262 test icra olunub. Koronavirus əleyhinə vurulan peyvəndlərin sayı da açıqlanıb.